Uşaqlar, bloka sayılı günlər qaldı. Ya bu fürsətdən istifadə edib gedib tələbə olacaqsan, ya da o şimdi asker canı nələr istər, belə bir söhbət olacaq. Hə, o həsrət, nə bilim, gözü yolda qalmağını istəmirsənsə, neynə? Son günlərini daha səmərəli, daha faydalı keçir. Bu son zəng ab havasından da bir zəhmət daha çıxın. Bitdi də, oldu, getdi. Yəni eşqimə nida qoyur, son zəng də qoydu, nidanı da qoydu, nöqtəni qoydu. Artıq sənə vergül qoyma zamanında vergül necə qoyacaqsan? Son günlər testləri çoxlu işlə, bacardığın qədər çox işlə. Gücünü ver testlərə. Bu bir. İkinci, bəli, ədəbiyyat, tarix fənləri, yəni əzbər tələb edən fənlərdə ancaq boşluq olan mövzular çox oxu. Yəni tarixdən bir mövzunun testini işləməkdənsə oxumağa, təkrara daha çox üstünlük ver. Sonra Azərbaycan dilindən isə qayda oxumağa zaten filan başını burax. Bəli, köməkçinin qisələrinin fərqidir, xitabdır, ara sözdür. Bunlarla bağlı qayda oxuya bilərsən. Amma bacardığın qədər çoxlu test işlə ki, çünki səni test daha çox öyrədir. Bütün gücünü ver testlərə. Və əgər bizlə bir yerdə azlaşmaq istəyirsənsə, məsələn bizə qoşuldun, qoşulan kimi bütün mövzuları aktiv edirik. Hər gün bir fənn izahına baxsan, imtahana qədər tam olaraq bəs eləyəcək. Bu videodan gələnlərə də 40 manatdır. Yəni endirimlə 40 manata qəbul edirik bir fənn üzrə. Vəssalam. Qoşulursan, qoşulan kimi sınaqlar, dərs izahları, sınaq və izahı hamısı aktiv olur. Hər gün 2 saat məşğul olsan, 15 düzün varsa 20, 20 düzün varsa 25, 28-ə qədər qaldırma imkanı olacaq. 26, 27 yazmısansa da 100% elmi imkanı inşallah olacaq. Qoşulmaq üçün 055 597 01 51-ə yaz. Qoşul bizim dərslərə həm canlı yayımlardan, həm dərslərdən, həm sınaqlardan və sınaq izahlarından maksimum faydalan ki, formanı geyin, amma zamanında inşallah belə hər şey öz zamanında daha gözəldir. Uğurlar. Videonda səhifəni izləməyə yaddan çıxarmayın. Sağ olun.